Tovuzda kənd təsərrüfatının əsas qollarından olan kartofun yığımı gedir. Bu il daha çox sayıdə əkilən məhsul boldur, qiymət isə sərfəli. Tovuz rayonunda kartofçuluq kənd təsərrüfatı sahəsində taxıldan sonra ikinci sırada durur. Fermerlərin bu sahəyə maraq göstərməsi həm tələbin çox olması, həm də satış pazarının mövcudluğudur. Rayonda bu il üçün 100 hektardan daha çox, 6750 hektar sahədə kartof əkilib. Məhsul yığımı 3 həftəyə yaxındır davam edir. Fermerlər məhsuldarlıqdan razıdırlar. Bu sahədə çox məhsuldarımız çox güclüdür. Keçənlə götürürdük hektara 50-55 ton, bugün bir il hektara 60 ton, 70 ton məhsul götürürük. Zəhmətimiz yerdə qalmır. Keçənkindən baxanda bu il çox güclü məhsul götürürük. Məhsulun satışında da heç bir çətinlik yoxdur. Sahələrdə kisələrə doldurulan kartof yerindəcə maşınlara yüklənərək böyük şəhərlərdəki bazarlara göndərilir. Məhsuldarlıq kimi qiymət də təsərrüfat sahiblərinin ürəyincədir. Satış bazarda bugün hal-hazırda görürsünüz, yığılan məhsulumuz yerdə qalmır. Bizi Gəncə, Bakı satışa yolluyuruq. Heç bir çətinliyimiz də yoxdur. Gələcəkdə də daha da yüksək əkəcək kartofumuzu çox yaxşı. Bir gün qiymat 50 qəpikdir. O da bizi qani eləyir. Biz də onunla fəhlələrimizdir, ondan sonra işçilərimizdir. Hamısını real şəkilində dolandırırıq. Məhsul bolluğu yalnız fermerlər deyil, alıcıların da ürəyincədir. Çünki çox məhsul ucuz qiymət deməkdir. Neçə ildir biz bu sahədən kartof taşıyırıq. Məhsul yaxşıdır. Bizi qani eləyir. Heç bir razıyıq. Heç bir çətinliyimiz yoxdur. Sərfəli qiymətdir. Kartof yığımı sahədə çalışanların həyat şəraitinə də təsir edib. Qonşu rayonlardan gəlib günahımız işləyənlər də var. Biz Aqsafa rayonundan gəlib hal-hazırda 25 nəfər işçi burada çalışırıq. Ən azından bir 20-25-30-a qədər işçi, yəni gəlib burada öz ailəsi üçün çörək pulunu qazanır. Nəinki fəhlə, elə traktoristlər, həmçinin bizimlə bərabər bu sahədə bir nə qədər işçi də belə öz çörək pullarını qazanırlar. Bir də məhsuldarlıq çox gözəl, çox yaxşı, çox da ürək açandır. Tovuzda kartof yığımı avqustun sonuna dək davam edəcək. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Tovuz.